Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kişinev'da 5 tərəfli formatda keçirilən qeyri-rəsmi görüşdə heç bir nəticə əldə olunmayıb. Mişelin bəyanatından aydın olur ki, masada indiyə qədərki gündəlik yenidən müzakirə olunub və növbəti 5 tərəfli görüşün keçirilməsi razılaşdırılıb. Nəticəsiz görüşlər həm sərhəddə, həm Qarabağda gərginlik vədidir. İstisna deyil ki, Qarabağ məsələsini danışıqlar masasından kənarda saxlayan Azərbaycan müzakirələrə paralel olaraq suverenliyinə təhdid olan separatizmə qarşı praktiki addımlar atacaq.